Dövlət Dəniz və Liman Agentliyinin dənizçilərə verdiyi diplom və sertifikatlar Beynəlxalq Dəniz Təşkilatının 175 üzv dövlətləri tərəfindən tanınıb. Bu barədə ATV Xəbər Agentliyinin İdarə Heyətinin sədri Arif Məmmədov məlumat verib. Qeyd edib ki, Dövlət Dəniz və Liman Agentliyinin dənizçilərin hazırlığı sistemi Beynəlxalq Dəniz Təşkilatının auditindən uğurla keçib. Hər 5 ildən bir keçirilən bu yoxlamada dənizçilərin hazırlanması və sertifikatlaşdırılması prosesi Beynəlxalq Təşkilatının bu sahədə mövcud Beynəlxalq Konvensiyasının tələblərinə uyğun təhlil edilib. Artıq Azərbaycan dənizçiləri Beynəlxalq Dəniz Təşkilatının ax siyahısında yer alması barədə məlumat təşkilatın bütün üzv dövlətlərinə ötürülməsinə dair tapşırıq verilib. Nəticə itibarilə dənizçilərin hazırlığı sistemi Azərbaycanda ax siyahıda yer almağa layiq görülmüşdür. Bu o deməkdir ki, Azərbaycan dənizçilərinin diplom və sertifikatları, yəni Dövlət Dəniz və Liman Agentliyi tərəfindən verilən sertifikatlar Beynəlxalq Dəniz Təşkilatının 175 üzv dövləti tərəfindən tanınacaqdır. Və bu da bizim dənizçilərimiz üçün xarici bayraq altında üzən gəmilərdə iş imkanlarını təmin edəcəkdir. Mən bir daha bu münasibətlə bütün dənizçilərimizi təbrik eləmək istəyirəm.